Herkes selamın videodan dostlar, ben Kenan. Bugün de sizlerle beraber mantıksız şekilde rahatladan videolar izleyeceğiz. Yani videolar özü izledir, yani diyanın videoya bakırsınız, heç ne demeden, sakitce. Demeli ilk videomuz, bax, dayı ya da bacı bilmirəm. Ne geçer, xalasını təmizləyib. Ama siz bu video rahatladır, bunu izləyirsən. Çox rahatlayıcı, rahatlayıram olacaqdır mən. İnsanın niye, ne izleyen fikri yaranmır yani, bakırsan yani, sıkılmırsan. Güzel bir video, ben beğendim yani. Tamam abi. Abi ne deyir? Abi bu şeydi bu, maşına rezinleri. Aa, böyle olurdu bu. Abi ya, çok bir şeydi ya. Ama böyle bilmirdim rezinleri. Abi tenis şeyinler. Tenis mapol olur, ot değil. Aa, onlar da ot değildi, hani klasik kim bir şeydi. Bu da sakın şeydi. Bu neydi? Ha, buna bakmıştım. Buna bak, videoda vardı bu. Aa, sakın şeydi bu da. Alçman şey araqlan doldurmuş. Sakın şeydi, sakın şeydi, Allah'ın da olsun. Bu neydi? Abi, dümdüz eləyirlər. Bu niye ancaq ortalarda çıxıb? Qırağı təmizləyirlər yəqin. Hə, təmizləyirlər. Onu da axıracan dümdüz elə, axıracan dümdüz elə. Axıracan, axıracan, axırda bir şey saxlama. Ah, çox qəşəng elədi. Çox qəşəng elədi. Abi, bir də şey, nə idi, moruq idi, nə idi bunlar? Çox məntiqli şeydi ya, bu da qəşəydi. Abi bu koyun təmizlenen videoları laf bir şeydi. Koyun qırxan. Çok bir şeydi bunlar da. Axır bir tane koyun tüksüz anında görsətsin. Bərbərə gedin mənim de böyle olur. Çok bir şey təmizlədi ya. Söz sabam verim demek çok bir şeydi. Nenir? Aha, dün düzeli. Aha, ağacı kesti. Hadi. Aha, ağacı kesti. Bir şey, bir şey değil. Aha. Aa, bu ben deyirəm. Bu evde bazen iş gönlümün deyirəm onu çok bir şeydi. Ona tam bunda çok oturup da yani tam oturup. Ha? Şey, işte taş da var, taş da var. Of. Çok kışın geldi. Ne yiyir? Of, of, ağabba geldi. Çok kışın gelir. Videolar izlettirir, bana deyirəm, özlerini izlettirir videolar. Abi, divarım dümdüz, ağabbaq elə, tertemiz. Əllərimi bak, arxada birləşdirmişəm, deyirəm, izlerim, hiç istəyirəmirəm. Of. Of.
Bunlar da bitirem, onlar da zordu. Suna bərkəndə taş olur. Çox ucuz edir ha, yəni ustanın bacarığıdır bu. Çox qəşəng elədi. Abi bunlar da çox sevirəm, onlar da zordur. Abi. Oha. Bir dəqiqə. Orada şəkillər var idi ki. Abi. Aa, buna da zor. Çox zor bunlar da. Dün düzəlir, bax, xətasız. Dün düz. Sıfır xəta. İşin əhli olmaq odur, bax. Nədir? Nədir o? Lak kimi bir şey. Nədir bilmədim amma qəşəng şey oxşuyur. Çox qəşəngdir, bəyəndim. Bəyənmədim bir şey yoxdur o videoda. Abi çox qəşəngdir bu da. İyi, poxun çıxartdın da. İndi niyə elə elədin ki? Köpüyü vurur. Köpüydü, deyim mi deyirəm, köpüydü. Oha, köpüyü o qədər şirtdi. Abi. Divar soyur. Of, çox qəşəng qaldı. Nədir? Mən dağıtdım bax. Bütün videodakı həvəsimi öldürdüm bax. Bunu niyə bura dağıtdın? Mən narahat oldum mal ağzıma. Bunu təmizlə. O video rahat tapmadı mən. Abi, kistər belə təmizlə. Of. Çox qəşəng təmizlədi. Aha. Aha, yaman təmizlədi. Oba. Bu nədir? Sən neynirsən? Aaa, qazanların altı gitdə bu, hə? Aa, buna belə olurmu? Aaa, şəkal... Lazerlə yazı, abi. Aaa, bunlar belə olurmuş. Bu da şey deyil, yeri tərsinə fırladı, şunlamaq üçün. Çox qəşəngdir. Aa, şey, zəncir. Bunu izləmişdim bir yerdə, o da çox qəşəngdir. Aa, əlcəklər, aa. Bunu da izləmişdim, bu çox zordur. Nədir? Aa. Aa, bunu bilmirdim. Bunu bilmirdim. Ay, ay, ay.
yenə gecə və yuxu gətirən bir video daha izlədim. Daha çox belə videoların gəlməsi istəyirsə dostlar aşağıdan kanala abunə olaraq mənə dəstək ola bilərsiniz. Hansı videoları çəkməmişsə onu da aşağıdan yazaraq mənə bildirə bilərsiniz. Burada Instagramım çıxıb, onu da izləyin. Abunə olun kanala da. 6300-ə yaxın abunəmiz var. 10 min az qalıb, 10 minə gedirik. Gələn videoda görüşənə sağ olun.